Dünyada koronavirus toyuqyan edir. Azərbaycan koronavirusla mübarizədə səmərəli fəaliyyət göstərir. Azərbaycanın fəaliyyəti dünya səhiyyə təşkilatı tərəfindən müsbət qiymətləndirilir. Axar.az xəbər verir ki, bu sözlər Milli Məclisin plenar iclasında spiker sahibə Qafarova deyib. O xatırladıb ki, baş nazir dövlət qurumları və yerli icra qurumlarına müvafiq təlimat göndərib. Biz fəaliyyətimizi bu təlimat məktubuna uyğun qurmalıyıq. Hesab edirəm ki, bir müddət Parlamentin komitə və komissiyaların iclası təxirə salmalıdır. Xahiş edirəm təlimat məktubuna baxıb tanış olasınız. Spiker əlavə edib ki, hər zaman belə fikirlərə rast gəlinir ki, hər şey prezidentin nəzarəti altındadır. Dövlət lazım olan addımları atır. Bəli, bu həqiqətdir, amma hamımız anlamalıyıq ki, bu epidemiya sadə məsələ deyil və sürətlə yayılır. Bu məsələdə hər kəs, biz də məsuliyyətimizi dərk etməliyik. Hər birimiz üzərimizə düşəni etməliyik. Sayibə Qafarova bildirib ki, Gündəliyə təklif olunan məsələlərin bir hissəsi koronavirusla qarşı mübarizə haqqındadır. Bu qanunlar tez qəbul edilməlidir ki, koronavirus epidemiyasına qarşı daha səmərəli tədbirlər həyata keçirilsin. Ölkəmizdə koronavirusla mübarizə üçün geniş çərgəli, kompleks vəziyyətə uyğun adekvat addımlar hazırlanıb və həyata keçirilir. Ölkənin bütün səhiyyə müəssisələri pandemiyaya qarşı səfərbar edilib. Müasir avadanlıq bu istiqamətə cəlb edilib. Hətta cənab prezidentin tapşırığı ilə yeni avadanlıqlar, qoruyucu tibbi ləvazimatlar ölkəmizə gətirilib və bu proses davam edir. Axaraz xəbər verir ki, bu fikirləri Milli Məclisin plenar iclasında Səhiyyə Komitəsinin sədri akademik Əhliman Əmiraslanov deyib. Komitə sədri əlavə edib ki, kadr qıtlığı hiss olunsa da, xarici ölkələrdə təhsil alıb çalışan mütəxəssislərin Azərbaycana gətirilməsi sahəsində işlər görülür və bu da nəticəsini verir. Koronavirusa qarşı mübarizədə ölkədə laboratoriyaların olması mühümdür. Qeyd etdim ki, bu cür epidemiyaların diaqnozunu vermək üçün bir neçə laboratoriya var idi. Bu gün ölkəmizdə gündə bir neçə min koronavirus xəstəsini müayinə etmək imkanlarımız var. Komitə sədri əlavə edib ki, dünyada koronavirus pandemiyası ilə bağlı prosesə baxdıqda bəlli olur ki, xəstələnmə göstəricisi 160 mindən çox deyil. Ölüm göstəricisinə baxdıqda Onun böyük rəqəm olmadığı məlum olur. Ancaq bu nədən pandemiyaya təşvishə səbəb olur. Koronavirus geniş, sürətli və asan keçən infeksiyadır. Bu patologiyanı müalicə etmək üçün effektiv vaksinlərin olmaması onun təhlükəli xəstəlik olmasından xəbər verir. Ölkəmiz Ümumdünya Səhiyyə Təşkilatı ilə sıx əlaqədə işləyir. Bu yaxınlarda Ümumdünya Səhiyyə Təşkilatının nümayəndələri ölkəmizə səfər etmişdi. Onlar xəstələrin saxlanıldığını karantin mərkəzlərində olub və razı qalıblar. Eyni zamanda müəyyən tövsiyələr olub ki, hazırda onların aradan qaldırılması üçün işlər aparılır. Həmçinin təbib açıqladı ki, bu məsələyə dair Çinlə sıx əlaqədə işləyir və onların təcrübəsindən yararlanır. Komitə sədri qeyd etdi ki, koronavirus epidemiyası ilə mübarizədə geniş miqyaslı və adekvat tədbirlər həyata keçirilir. İndiənə qədər 27 xəstə müəyyən olunub, bir nəfər vəfat edib. 7 nəfər müalicə olunaraq evə buraxılıb. 17 nəfərin vəziyyəti isə çox ağır deyil və hesab olunur ki, xəstələr vəziyyətdən çıxarılacaq. Bu epidemiyanın qarşısını almaq, lokallaşdırmaq üçün dövlət tərəfindən həyata keçirilən tədbirlər əhəmiyyət kəsb edir. Amma əhalinin bu məsələyə nə dərəcədə məsuliyyətli yanaşması da mühümdür. Bu istiqamətdə müəyyən problemlər var. Öz yaxınlarımız xaridən gələndə zəhd edilir ki, karantinə getməsin, evinə gəlsin. Nəzərə almaq lazımdır ki, bir virus daşıyıcısı bir neçə yüz nəfəri yoluxdura yoluxdura bilər. Sosial izolasiya prosesi olsa da, zəifdir. İnsanlar ailəliklə toplu halında mağazalara gedirlər. Bu təhlükəlidir. Ölkədə kifayət qədər qoruyucu ləvazimatlar var. Yenə də gətiriləcək. Əgər soruşulsa, bəli, bu pandemiyadan qorxmaq lazımdır amma ajitaj və panikanın yayılması epidemiyaya qarşı mübarizəni zəiflədə bilər. Dövlət əlindən gələni edir, amma bizim hər birimiz gigiyenik qaydalara əməl etməli, sosial izolasiyaya çalışmalıyıq. Biz bu xəstəliyin öhdəsindən gələcəyik. Bax, DP sədri, millət vəkili Qüdrət Həsənquliyev parlamentdə çıxışı zamanı təklif edib ki, çıxışlar dayandırılsın və gündəliyə çıxarılan qanun layihələri qəbul edilsin. Axa raz xəbər verir ki, Qüdrət Həsənquliyev çıxışların təkrarlandığına əsas gətirərək qanun layihələrinin qəbulunu təklif edib. Onun təklifindən sonra deputatların çıxışı davam etsə də 3 dəqiqəlik reqlament tətbiq edilib. Dollar Russiya rublinə qarşı daha 30% bahalaşa və 100 rubl ola bilər. Axa raz xəbər verir ki, bu proqnozu Bloomberg agentliyi verib. Agentlik ABŞ-in fond indekslərinin düşməyə davam etdiyi müddət ərzində Rubl ilə bağlı situyasiyanın pisləşəcəyini bildirib. Qeyd edək ki, hazırda 1 dollar 75 rubla bərabərdir. Son bir neçə həftə ərzində dollar rubla qarşı 18 faiz başlaşıb. Ötən gün kəskin ucuzlaşan neft bu günüzü bahalaşıb. Axaraz xəbər verir ki, hazırda Brent markalı neftin bir barili 30 dollar 64 sent, WTI markalı neftin bir barili isə 29 dollar 80 sentə təklif olunur.